Qafqaz Universiteti, British Council və Morfanın birgə layihəsi Fame Lab-ın final mərhələsi keçilib. Qalib iştirakçı ölkəmizi Böyük Britaniyanın Cheltenham Elm Festivalında təmsil edəcək. Final mərhələsində elmi bacarığını ortaya qoymaq üçün 10 gənc mübariz apardı. Onlar elm və texnologiyanı əyləncəyə çevirib, orijinal şəkildə daha sadə üsulla auditoriyaya təqdim etməklə fərqləndilər. 5 dəqiqə ərzində beyinlərinin məhsulunu ortaya qoyan iştirakçılar müxtəlif üsullara əl atdılar. Aktiv fəmlabçılar münsiflərin diqqətindən yayınmadı. Bu cür təqdimat İngiltərədə əgər olsa, məncə layiqli təqdimat olacaq Azərbaycan üçün. Maraqlısan, kreativsən, mütəqlisən, buna görə səni doğrudan da almışlardır. Ən əsası bugünün gündəmini tutunan bu forumlarından bağlar, yəni buna görə də səni təbrik edirəm. Tövsiyələr də iştirakçıların işinə yaradı. Daha hazırlıqlı olsan daha yaxşı olar, uğurlarsın. Hətli sahələrdən göstərilən misal bu qədər sürətlə danışıb, heç kəlif olmaqda böyük bir məmiyyəsi çalışmamaq, təkrarlamamaq da böyük bir maharəti dəvələdir. Auditoriyanın da seçim şansı dəyərləndirildi. Sizin də əlinizdə kiçik bir şans var. Auditoriyanın rəğbətini qazanan şəxs burada çox özəl bir hədiyə alacaq. Özü inanmasa belə, sonda münsiflər heyətinin qərarı ilə 10 iştirakçıdan yalnız biri ölkəmizi İngiltərədə təmsil etmək imkanı qazandı. 3-3 yer açıqlananda fikirləşdim ki, ən azından 3-cü yerdə olaram. Sonra 3-cü yerdə olmadım, dedim, yəqin ki, 7-ci yerdəyəm. Sonra ümidimi itirdim. Qafqaz Universitetinin rektoru Ahmet Saniç istedadlı gəncləri yenidən bir arada görmək istədiyini dilə gətirdi. 4 yıl aradan sonra Fame Lab-la təkrar buluşduq. Mən ümid ediyorum ki, gelecek yıl burada auditoriyada olanlar veya respublikada sesimizi duyanlara seslenmek istiyorum. Bu devam edecek. Gelen yıl hepinizi davet ediyoruz. Sonda hər bir iştirakçıya hədiyələr təqdim olundu. Qeyd edək ki, layihəyə informasiya dəstəyi İctimai Televiziya və Not Elektron Texnologiya jurnalı tərəfindən həyata keçirildi. Ülkər Sarıyeva, İlqar Abdullayev, Carçı.